Salam əziz uşaqlar, hər vaxtınız xeyir olsun. Sabahları Güvən Nəşriyyatının sınavı olacaq qrup fənlər üzrə 16 oktyabr tarixində. Bəs hansı mövzular düşəcək? Mən 11 sinflərdim, qalan sinflərə də siz belədirsə Google-a Güvən Nəşriyyatı yazıb, Güvən Nəşriyyatı mövzular yazıb, deməli, baxa bilərsiniz. Məsələn, 11 sinf üzrə, 3-cü qrup üzrə, deməli, məsələn, tarixdən düşəcək Misir, Çin, Hindistan, qədim Yunanistan, qədim Roma, Məşrutə hərəkatı, 19-cu əsr, Cənubi Azərbaycan, sonra Azərbaycan dilindən fonetika, leksika, üslubiyyət düşəcək. Bundan başqa, ədəbiyyatdan bədii təsvir, bədii ifadə vasitələrindən düşəcək. İş dövrləri, şifahi xalq ədəbiyyatı düşəcək. Yəni, birinci sınav olduğu üçün çox da geniş şəkildə düşməyəcək. Bu mövzular üzrə hazırlaşın. Daha ətraflı, detallı şəkildə mövzulara baxmaq istəyirsinizsə, videonun əvvəlində dediyim kimi, Güvən Nəşriyyatının saytına girib baxa bilərsiniz. Gedib özünüzü yoxlaya bilərsiniz. Bu sınav imtihanı vacibdir. Güvən Nəşriyyatının imtihan tarixləri barədə saytdan baxa bilərsiniz. Növbəti imtihan noyabr ayı olacaq. Bundan başqa hədəfin sınağında olur, dəyər sınaqlarda olur. Çalışın ki, beləliklə Dövlət İmtihan Mərkəzinin sınaqları olana qədər o sınaqlara edin ki, bir təcrübə toplayın. Evdə sınav işləməklə orada havanı yaşamaq, orada sınaqda iştirak etmək çox vacibdir. Yəni, evlə bir deyil. Orada sizə müəyyən qədər vaxt verilir. Siz orada beləliklə sınağı işləyirsiniz, həmin həyəcanı yaşayırsınız. Bu da ki, öz səhvlərinizə nəticə çıxarırsınız, görmədiyiniz sualları işləyirsiniz. Bu da təbii ki, yaxşıdır, yaxşı bir haldır. Çalışın, sınaqdan qalmayın. Video bəyənməyi də, kanala abunə olmağı da, öz fikirlərinizi bizimlə bölüşməyi də unutmayın. Sağ olun.